doing that comment. Steve is doing that comment. Ben bilirsiniz eserlerimle işleyende hemşe sevirem ki musiki koyuyor ve bu musikinin sevdaları altında işleyeyim. Çünkü eserler elədir ki, insanın daxilində olan bütün bu sevgi, əhval ruhiyə keçir eserlere. Çıxandan sonra valla vaxtım daha da çoxaldı. Bilirsiniz ki kitab da yazdım. Ben de ki gördüğünüz bak bu gözəlliklərlə məşğulam. Çox razıyam. Pensiya vaxtına çatanda fikirləşirsən ki, məsələn, ailədə məsələn, həyat yoldaşının sevgisi, sonra tərbiyə etdiyin balaların sevgisi, sonra nə bilim, nəvələrin, onların sənə olan münasibəti nə cür olacaq? Demişdi ki, 30 yaşına qədər Tanrının verdiyi gözəlliydi, 30 yaşından sonra layiq olduğu gözəlliydi. Mən bu vaxta can hər səhər idman edirəm. Heç olmasa ən azı yarım saat. Gündə heç olmasa 5 kilometrə qədər gəzməliyəm ayaqla. Hərdən olur ki, işim olur, çəkiliş olur, nə olur. Mən artıq maşınla yox, ayaqla gedirəm. Çalışıram ki, bu normanı yerinə yetirim. Bu hamısı çox çətindir. Mən deyirəm, bu çox çətindir. Amma ki, qadın sonraki güzgüyə baxanda, güzgü onun ən yaxın dostudur. O görür ki, nahaqdan bütün bunları eləmir.